cücü sel cücüdür. El cücünün kabağında heç kəs dura bilməz. Heç bir qüvvə dura bilməz. Mənim də dayağım, güvəndiyim mənim xalqımdır. Sizsiniz, əziz Azərbaycan vətəndaşlarımdan. Əlimi Azərbaycan Respublikasının konstitusiyasına basaraq and içirəm ki, bilimi, təcrübəmi, qüvvəmi Azərbaycan xalqının rifahına, Azərbaycan Respublikasının rifahına həsr edəcəyəm. Mən 10 il Moskvada yaşadım. Özdən yüksək vəzifədə yaşadım. Azərbaycan xalqının tarixində, müsəlman aləminin tarixində nə Rus keçmiş Rus imperiyasında, nə də Sovet imperiyasında o cürə zirviyə çatan Azərbaycanlı müsəlman olmamışdı. Bu da tarixdir. Bəziləri deyirlər Heydər Əliyev politbüro olubdu, nə bilim nə olubdu. Bəli olmuşam. Mən bundan fəxr edirəm. Çünki Azərbaycan xalqını tanıtmışam. Azərbaycan xalqını o Kremlin sarayına qaldırmışam. Bundan fəxr edirəm. Ancaq mən 10 il orada yaşadım. Mənim ürəyim Azərbaycanla oldu. Gecəm də Azərbaycanla oldu, günüm. Ana torpaq. Torpaq həqiqətən anadır. Azərbaycan xalqının ehtimadını qazanaraq prezident seçilməyimi bütün o devrlərin hamısından şərəfli, hamısından qiymətli hesab edirəm. Məni 93-cü ildə bura Bakıya dəvət edərkən mən dedim, mən bilirdim ki burada nə qədər çətin və ağır vəziyyətdir. Mənim əlimdə nə silahlı dəstə vardı, nə mənim ordum vardı, nə mənim bir qrupam vardı, heç bir şey yox. Və sual olunur, nə arxalandı Heydər Əliyev? Durdu, gəldi, bodun içinə girdi. Halqa, düz deyirsiniz. Sizə, halqa. Bu tribunanın çıxış edərkən demişdi, mən Azərbaycana xalqımla bir yerdə olmaq və xalqımın bağlı gündə ona köməkçi olmaq üçün gəlmişəm. Mən sizə itibar etməsəydim, mən sizə arxalanmasaydım, mən bu məsuliyyəti öz üzərimə götürə bilməzdim. Mən bu gün də sizə arxalanıram, sizin dəstəyinizə arxalanıram və əminəm ki, sizlə birlikdə biz Azərbaycanı bundan sonra daha da yüksəklərə qaldıracaq. Azərbaycanda olan o vaxt hakim dairələrdə olan qüvvələr, onlar da bəlkə hesab edirdilər ki, mən Azərbaycana lazımam. Ancaq görsənir ki, öz şəxsi məqamlarını əldən verməmək üçün əldə etdiyi vəzifələrə, vəzifələrin əldən getməsinə qorxmaq üçün, ya nədən ötürü bilmirəm, nədənsə məndən çox qorxurdular bu barədə. Ona görə də mənim Azərbaycana qayıtmağımı onlar çalışdılar təhrif etsinlər. Güya ki, mən yenidən vəzifə almaq üçün Azərbaycana gəlmişəm. Ancaq bu belə deyildi. Mən Azərbaycana qayıtdım birinci ona görə ki, Moskvada o devlət dairələri tərəfindən mənim orada yaşamağım üçün çox ağır şəraitlər yaranmışdır. Hətta mən demək olar ki, repressiya tədbirləri altında yaşayırdım. Düzdür, məni həbsxanaya atmamışdılar, amma elə bir vəziyyətdə idi. Təzyiqlər altında yaşayırdım. İkinci orada mühit məni sıxırdı. Ona görə doğma torpaq, doğma hava, daha da doğma adamların içərisinə gəlmək arzusu məndə üstünlük götürürdü. Ona görə gəldim, bir də hesab elədim ki, bəlkə mən Azərbaycanın belə bir ağır devrində nəyəsə yarayaram. Dəfələrlə demişəm, həyatımın son dəqiqəsinə qədər mən bu xidməti edəcəyəm. Və heç bir şey məni qorxutmur, heç bir şey də məni çəkindirmir. Və mən
bütün bu təxribatların, terrorların qabağında durmuşam və duracağam. Azərbaycanın müstəqilliyini qorumuşam, qoruyacağam. Əgər hansı bir namərd gülləsi, hansı bir terrorçi gülləsi məni həyatdan götürərsə, mənim özüm də, mənim evlatlarım da müstəqil Azərbaycanın yaşamaz yolunda qurban olmağa hazır. İndi azərbaycanlılar artıq bilirlər və daha da artıq bilməlidirlər ki, Azərbaycanlıların nəhayət müstəqil dövləti var, Azərbaycan Respublikası. Azərbaycanlılar üçün bir ana vətən var, bu müqəddəs Azərbaycan torpağıdır.